Bakının Xətai rayonunda bıçaqlanma baş verib. Lent az APA-ya istinadən xəbər verir ki, hadisə General Şıxlınski küçəsində yerləşən İAŞA obyektlərinin birində qeydə alınıb. Kafe sahibi 1979 cil təvəllüdlü Məmmədov Ramin Müsvəroğlu hesabı ödəmədiyi üçün müştəri ilə mübahisə edib. Tərəflər arasında mübahisə bundan sonra davaya keçib. Bu zaman kafe sahibi Məmmədov bıçaqlanıb. O ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.